ilk dəfə futbol hakiminin adına verilmiş Tofiq Bəhrəmov adına stadionun qarşısında mayın 25-də Azərbaycan Kubokunun finalında Qarabağ və Neftçi komandaları üzə gələcək. Futbol sevərlər arasında sorğumuz olacaq. Qarabağ yoxsa Neftçi? Sizcə Azərbaycan Kubokunun finalında kim qalib gələcək? Neftçi, sözsüz. Mənə elə gəlir ki, Qarabağ, çünki Qarabağın şanslarını daha yüksək qiymətləndirirəm. Həm çempion olduğu üçün, həm də ki, yəni digər oyunlarda təcrübəsi olduğu üçün. Məncə Qarabağ. Qarabağ. Məncə Qarabağ. Mən Qarabağ dəstəkləyirəm, ancaq Qarabağ. Qarabağ azarkeşəm və azarkeşim olduğundan yox, amma Qarabağ daha gələcək. Sən də Azərbaycan Kubokunun finalında Qarabağ qalib gəldi, yoxsa Neftçi? Qarabağ. Azərbaycan Qarabağ. Qarabağın 70% şansı var, Neftçinin 30% şansı var. 70% şans ondadır ki, Qarabağın xarici oyuncularına güclüdür, yaxşı qurulu. Neftçi də Azərbaycanlı oyuncular yaxşı oynayırlar. Təkisinə uğurlar hazırlayır. Neftçi qalib gəldi, təbii ki, biz ona güvənliyik, oyuncularımıza da inşallah. Allah razı olsun ki, bir kamar düşünürlər. Təbii ki, Qarabağ. Hesab təxmininiz neçəncə olar? 2-1. Təxmini, yəni 2-1 və yaxud da 1-0. 2-1 məncə. Hesabı 3-0. 3-0. Gərgin oyun keçəcəkdir, bu dəqiqdir. Hesab 2-1 Qarabağın xeyrinə olacaqdır məncə. Səncə hesab neçəncə olar? 3-0. Yəqin ki, 2-1 və yaxud 2-0. Qarabağ axtarla uzacaq, başqa etsə. 2-0 ola bilər, 3-1 ola bilər. Qarabağın hesabına. Belə fikirləşirəm ki, təxminən 3-1 falandı. Öncə 3-1 olar. Sonra hər iki komandaya uğurlar arzu edir. Qoy, güclü qalib gəlsin.